bütün şehir artık uyanıp. Sense bugün gün ortaya kimi isti yerinde. Güney, sabah aferin, necesin, ne inirsen, durmuşsan. Güney, gel hele ablasan. Biz bugün parti yeriyle ahı. Ne? Parti? Güney, bugün hepsine yemirem, gelip size yiyeceğim. Öptüm bye Güney, gözle bizi. Kaşke verdiğin sözler olmasaydı. Soyducunda ise her zaman lazımı erzaklar olsaydı. Amma olacağı çare yoktu. Gerek hazırlaşım. Olan kalan pulumu hesabladıktan sonra yollanaq cibimizə uyğun marketə. Alacağımız şey əslində az deyil. Gördüyünüz kimi soyucumuz bomboşdu. Ona görə biz bu boyda hamısını yazıb gətirmişik ki, bunların hamısını çünki almalıyıq. Bunun üçün isə çox qənaətli marketi seçmişik. Bizim marketi. Oynamağa gəlməmiş. Gedək alışveriş eləyək. Günel markete gelmişsin, niye böyle bezermişsin? Diye bilirsin. Çünkü niye göre de yok. Markete gelende kimse beni yolda görebilir. Sen de böyle olur. Yani keşek giyinende. Hiç yok, hiç kimse seni yolda görmür. Ama sen ilk günde yola çıkırsan, bütün sen düşmanları sen kabağa çıkır. Niye böyle olur? Ben de acıga bugün markete gelsem böyle, keşek bezendim geldim. Çünkü adamı okşamalıydım. Ne olsun ki markete gelirim? Neyse. Pişirmeye bacarmasam da siyahını tutmuşuq. Ümid edirəm ki, büdcəmizə sığışdıra biləcəyik bütün bu siyahıdakiləri. Və ilk öncə gedirik almağa kök və badımcan. Soruşmayın niyə, gedək alaq. Gəl. Kök, badımcan, pomidor, periyet. Niyə? Konfet alım. Pulum qalsa alacağım. İndi görək də marketimizə gəlmiş alışveriş eləyik. Görək sığışdıra bilirik yalnız. Axırda pulum qalsa gəlib alacağım bunlardan. Amma əsas mən camatı doydurmalıyım. Gidək. Gidək o tərəfdədir, gidək. Əslində, ən axırda gələcəyimiz şöbə, ən birinci gəlmişik. Nə deyirsən, gələk, buradan başlayaq. Yaxşı, ümid edirəm, buna pulumuz qalar. Gedək, onda ən əsas şeyləri alaq. Sonra da bura qayıdarıq. Hamısından çox az-az götürməyə çalışacaq ki, pulumuz çatsın. Dadı yeməklər pişirəcəm. Yaxşı, eləyək 4 dənə day. Qəşək pomidor, acından öyrəm, yəni pomidoru yiyə bilərəm hatta indi. Ac olanda ümumiyyətlə marketə gəlməyin. Çünki siz ac olanda marketə gələndə hər şeyi almaq istəyir. Əməli bazarığa gəlmişəm. Bunun qırmızısı da lazımdır. Bilmirəm niyə, amma qırmızısı da lazımdır. Rəngli də. Rəngləri çox gözəldir. Niyə yəni bu işə qalxışdım, heç bilmirəm. Gəlib hamımız olsa yiyib zəhərlənək sizdə. Bu marketimdə yəni 3 dənə xiyar alan olub görəsən. Mən alıram, söndür, söndür. Elə deyil, burada ucuzdur əzizim. Bax, endirimləndi. 3.39 ama indirin 2.55'dir 1 kilosu. Ona göre de 5 tane yok, 6 tane götürürük. Elə seçirəm, günəsi fərqini hiss eləyirəm də, nəyisə. Prosto, mamam həmişə elə seçir. Birini qoyur, birini götürür. Birini mən də elə seçir. Güya ki, mən də indi seçirəm də. Elə bir obraz yaradıram. Burada başqa xiyar da var. Bəlkə bundan götürərdik. Yox, şirin istəyirəm. Sıra mənə yaxındırmayın ama. Hərəsindən bir dənə bəsdir. Hərəsindən bir dənə götürdüm. Keşiş üçün. Məncə bəsdir. Tuvalet salfeti lazımdır bizə səncə. Yemək içməkdən sonra lazım olmayacaq. Dürümdədir çünki, bax, belə fürsət tap yazsa. Üstündə hədiyə də verir, Allah. La, əli çək, yox. O bahadır. 39 qəpiyə də var. Bir dəqiqə, 99 qəpiyə ümumiyyətlə beləsi var. Bundan götür, bundan qoyub götürüm. 40 qəpiyə budur, 99 qəpiyə budur. Yaxşı, 99 qəpiyə bunu götürüm. Yox, 1.69. Əsas məsələ budur, bunu da götürdük. Bizim hal-hazırda çox-çox az faizini xərcləmişik. Bir dənə makaron eləyəcəm, bir dənə makaron eləyəcəm. Of. Mən makaron eləmək istəyirəm. Mən qonaqlığım. Sənə nə, sən niyə qarışsın? Spagetti niyə götürəm? Makaroşka istəyirəm mən. Mən nə hansı yaxşıdır? Qiymətinə görə seçək. 1.09 qəpi çox yaxşıdır. Hansıdır bu? 2 dənə onda bundan götürürük. Stolumuz çox kasıb görsənməsin. Ac gözləri biraz doydura bilim deyə. Gedək biraz götürək kalbasa. Az yəni ki, hər əvzə bir dilim düşsən, neçə 7 dilim. Bizə zəhmət olmasa dadlı və ucuzlu kalbasa. Kasıb süfrəyə uyğun. 9.70. Uy, ürəyim tutdu. Uy, 8.90 ucu xoşuma gəlir. Ucu 9 deyil də 8.90. Baxın, o yaxşıdır məsələn, o əlimizdəki. Baxın ona, o yaxşı, bəsdir o. Bizim aç gözlər doyar yəqin, hə? Hə, verin onu, verin geçsin. Bir də yumurta.
yumurta ancaq bu qablardadır. Mənim yerim o tərəfdə. Getdi biz ucuz yeri göstərsinlər. Oy, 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 sorry, sorry. 3 dənə. Ya, yaxşı, 3 dənə olmasın da, ağ eləmim. Yaxşı, 5 dənə olsun. Kənd yaxşı olur, yoxsa indi o yumurta 4 dənə fərqi var, şəhər olsun, yaxşı. Çox sağ olun, o Qarasqoy toyuqlar yumurtlayıb. Çox sağ olun, təşəkkür. Aa, çox sağ olun. Siz də çox pozitivsiniz. Aa, bir də ki, hə, biz sizi burada yaxalamışkən zəhmət olmasa bizə yenə də çox ləzzətli və ucuz Holland pendiri. Hə, ərisin belə qəşək. Özüm pişirəcəm özüm. Birinci dəfə də belə şey eləyirəm. Ona görə də eləyin ki, nə olur ləzzətli olsun. Neçədir? Qiymətdə deyin. Deyim, yaxşıdır ya yox. Neçə? Hə, yaxşı. Sən ondan girməyin də, mən ürəyim ağrıyır. Hə, verin onu. Təşəkkür edirəm. Amma balacadır, bu balacadır. Uy, Allah. Bu çıqqılıdır, amma bu böyükdür, qiymətə görə. Böyük olsun. Çox sağ olun, bu olsun. Ey, bir dartılmasa da yiyəcəklər onsuz da. Çox sağ olun. Fikirəşən, bəlkə turşuda götürək stola qoymağa. Necə olar? Yaxşı olar. Bir dənə turşu yiyərəm indi. Bir dənə xiyar, bir dənə kələ. Bir dənə markov qoyun da da qoymuşkən. Pahalın tutmasın. Çox sağ olun. Budur. Sən biber istəyirsən, verin biberini adam. Ona verməyin. Gəlib turşu yiyib içən insan. Xoçuş? Nə? Xoçuş. Nə? Yaxın səhə böyürəm. İstəm bundan. İstəmə. Dadlı deyil, alqası. Bərəkət. Sağ olun, necə düz ölçmüşsünüz, sevdim sizi. Çox sağ olun. Bir dənə qarasından, bir dənə də obisindən hərəsindən biraz-biraz verə bilərsiniz mənə. Balacası olsun da, nə olar. Hə, tunsuz olsun. Biz gələn kimi görür nə qədər adam gəldi, bax, bax. Hə, biraz deyilsəm daha xoşbəxt olacam. Gəlmişkən bura bəlkə Rolton götürək, yemək mövzusunu ümumiyyətlə özümə güvənmirəm yəni. Baş aşbaz deyib ki, un da al. Baş aşbaz nə deyibsə, onu alıram. Alıram. Seçirik deməli. 1.15-i un görürəm və xoşuma gəlir. Dadını hiss elədim artıq. Ooo, burada daha dadlısı var imiş, 99 qəpiyə. Məncə bu Carmen daha dadlıdır. Ona görə Carmen... Aa, burada daha dadlısı var imiş. Bir smak 85 qəpiyə. Necə dadlısı? 85 qəpiyə un alırıq və gedirik. Getmirik. Çünki ədviyyat almaq. Hə, ədviyyatların hansını alaq görəsən, dadlılarını. Bir dənə buna götürüm. Bir dənə buna götürüm, çay eləyərik, çaya qatarıq da. Buna götürsən Abi, bəs şeyin üstünü bəzəməyə şokolad götürərik, piroq da pişirəcəm çünki. Abi, bu bizimdir, xanım, səhv saldınız. Eybi yox. Onu da mən səhv qoymuşam. Onu da mən götürmüşəm. Götürmüşsünüz. Sizdə də var yəqin ondan, hə? Eybi yoxdur. Yazıq balıqlar. Bağışlayın, gələn də və varlanıb gəlsək balıq alarıq. Təşəkkürlər. Yağlara da baxaq və soslara baxaq. Keçub filan yəqin ki, lazım olacaq. Diyan, diyan, diyan. Bax, 2.74-də ikisini də verir. Ha, onda qonu götürürəm. Operatorum artıq əldən çıxmış bir vəziyyətdə olduğu üçün vizyonu özüm belə davam eləmək məcburiyyətindəyəm. Ümid edirəm ki, aldığım hər şey verəcəyim partisiyaya uyğun olar. Ümid edirəm ki, doğrudan zəhərlənib ölməzlər. Büdcədən nə qədər xərcləmişəm, hələ ki, bilmirəm. Yeri gəlmişkən, bir dənə kola götürək buradan. Ümid edirəm, partisi süfrəsini aça biləcəm. Davam edirik alış-verişimizə. Dostlarım daha gözəl zəhərlənsinlər deyə. Bunlara pişirəcəyim piroğun üstünə bəzədici şeylər alacaq. Məsələn, belə şeylər istəyirəm almaq. Dadı olmasa, şəhəndə görünüşü olsun. Nəyədə az o aldım? Spagetin üstünə qoymağa bir ət olsun deyə. Düşünürəm, toyuq ət ala bilərik. Necə hazırlayacam, onu neyə yiyəcəm bilmirəm, amma ki, alıram. Bu döş deyil. Bu da döş. Yaxşıdır.
Ha, bu da fili dondur fili. Bayağı ikisi döş deyilmiş. Buyurun, bu da geçer. Kıymeti 4.16'ya. Şu aşağı. Ve geldik partimizin en önemli kısmını tutan hissesine. Çok güzel bir cümleydi bilirəm. Bir tane şarap götürebilirik. Bir teklifim var. Buyur Azim. Kıymeti? 11 Allah. İndi geldik meyvə hissəsinə. Düşünürəm ki, piroqu adi yeməyində biraz meyvə qatdıq. Ona görə də bir iki tane alman, bir iki tane də apelsin götürəcəm yəqin ki. Və bunu çox sevirəm. Greyfurt çox sevirəm. Greyfurt da götürə bilərik. Bir dənə sadəcə bəzək üçün stolun ortasına qoya bilərik yəni bunu. Kasıb stolun bir dənə də greyfurt olsun, bahalı nə olar? Greyfurtu seçməmişim elə. Mən istəyirəm biraz nəzik qabıqlı olsun. Nəzik qabıqlı budur, amma bu biraz balacadır. Ona görə istəyirəm nəzik qabıqlı olsun. Bu olsun, seçim elədim. İki də alma götürəcəm. İki də alma bəsdir. Məncə bəsdir. Mənə nə göz deyə bilər Sümet? Dostlar mənə nə göz deyə bilər? Bəxtimiz ona gətirib ki, ən ucuz marketə gəlmişik və burada qiymətlər sərfəli. Və hamısı kampaniyada olan şeylər idi. Yaxşıdır bu. Biri bəsdir. Biri bəs, uzun stolu qoymayacağım, piroğa basacağım hamısını da. Almadan, şeydən, zaktan, hamısını qatarım. Nə oldu, oldu. Ananas götürək, ananas istəyirəm. Niye? Çok sağ ol. Ama kız bu çıkan ananasa bak. Spongebob'un evinde. Bizim orada papot kıtsa, Günel. Neynim eman eman sarı gölü. İstəyirəm ki, piroqun heç olmazsa dadını biraz şokolad versin, yəni ki, dadlı olsun deyə. Bir dənə şokolad əridib üstünə tökməyi fikirləşirəm. Sadəcə belə heç nəsiz sadə şokolad istəyirəm. Bu da yaxşıdır, maluşəvdir. Görək, piroq ortaya çıxacaq ümumiyyətlə. Alışverişim sonuna gəldi. Düzün demək istəyirəm. Başa düşdünüz artıq, çox yorulmuşam. Və bizim marketdəki işçilərə çox təşəkkür edirəm. Çünki hansı sual versən, baxmayaraq ki, biraz yorurdum hamını. Kömək elədilər seçimdə mənə. İndi gedək kasaya, aldığımız şeyləri bilək görək nə qədər tutub qiymətə getdik. Salam. Şöv. Söz verdiyim kimi büdcəmi artırdım. Büdcəmiz 51 manat 30 qəpik tutdu. Bundan da evə çatmağı düşünürük. İndi isə yollanırıq, gəlgi qayıdırıq evə. Toyatıcımızı doldururuq və başlayırıq yemək pişirməyə. Evə qayıtdıq. İndi isə aldığım ərzaqları soyducuya dolduraq. Yeməkləri pişirməyə başlamalıq. Çünki bir saat yarımdan sonra mənim acgöz dostlarım hamısı basılacaq bura və yemək axtaracaqlar. Bunun üçün bizim çatışmayan bir şeyimiz var. Bəli, baş aşbaz, bəli. Mənə kömək eləyəcək. Ona görə yox ki, mən özümə güvənmirəm. Sadəcə olaraq fikirləşdim ki, Fərid, vaxtımız çox az. Günəl, nə qədər vaxtımız var? Bir saat yarım. Başlayaq, görərik. Məncə çatdıraq. Ərzaqları yudum. Doğru yox? Doğru. Bəli. Sonra nə edirəm, Fərid? Və biberləri doğradıqdan sonra... Nənəm burada olardı, görərdim bugünlər. Yalvarıram, gəl, gəl, gəl! Bu oldu, bu istəmir. Demişdi, dostlar gündə qanlar. Gələ doğruluğa soğanım, nədir? Acıdan artıq ölmək üzərəyik, amma demək olar ki, hər şey hazırdır. Birazdan o birisi görməmiş dostlarımız da gələcək və bir yerdə bunların hamısını tıxacaq.
Hazırdı ve bütün aç gözler buradaydı. İndise başladım yemeğe. Ve bizim soktuğumuz. Videonu izlediğiniz için teşekkür ederim. Eğer videonu beğendiyse like koymağı ve kanalıma abone olmağı unutmayın. Benimle kalın, kanalı değişmeyin. Növbəti videoda bekleyin. Görüşürüz.